Ermənistan Başnaziri Qarabağdakı hərbi əməliyyatların dayandırılması ilə bağlı Azərbaycan və Rusiya başçıları ilə birlikdə bəyanat imzaladı. Ermənistanın Başnaziri imzaladığı kapitulyasiya ilə bağlı öz səhifəsində bunları paylaşıb. Əziz həmvətənlər, bacılar və qardaşlar, özüm üçün və hamımız üçün çox-çox çətin bir qərar verdim. Rusiya və Azərbaycan prezidentləri ilə Qarabağ müharibəsini saat 01:00-da bitirmək üçün bir bəyanat imzaladım. Onsuz da dərc olunan bəyanatın mətni şəxsən mənim üçün və xalqımız üçün ifadə edilə bilməz dərəcədə ağırdır. Bu qərarı hərbi vəziyyətin dərin bir təhlil və ən yaxşı bilən insanların qiymətləndirilməsi nəticəsində verdim. Həm də bunun mövcud vəziyyət üçün mümkün olan ən yaxşı həll olduğuna inama əsaslanır. Bütün bunları sizə yaxın günlərdə ətraflı danışacağam. Bu bir qələbə deyil, ancaq uduzduğunu etiraf etməyincə məğlubiyyət də olmayacaq. Məğlub olduğumuzu heç vaxt etiraf etməyəcəyik. Və bu milli birlik və dirçəliş dövrümüzün başlanğıcı olmalıdır. Gələcəyimizi planlaşdırmaq və keçmişdəki səhvləri təkrarlamamaq üçün müstəqilliyimizi təhlil etməliyik. Beləliklə, Ermənistan rəsmən təslim olub, maddələr haqqında ətraflı məlumat verəcəyik.